Bakıda fəaliyyət göstərən taksi xidmətlərində gediş haqqı artıb. Qiymətin bahalaşmasını taksi sürücüləri və sərnişinlər trendə təsdiqləyiblər. Onların sözlərinə görə gediş haqqı 30%-ə qədər bahalaşıb. Sürücülər bildiriblər ki, hazırki bahalaşma Formula 1 Gran Prisi ilə bağlıdır. Belə ki, yarışla əlaqədar Bakıya çoxlu sayda turist gəlib. Bu səbəbdən də taksi xidmətlərindən istifadə artıb. İkinci səbəb kimi isə yarışların keçirildiyi mərkəzi yolların bağlı olması və benzin sərfiyyatının artmasıdır. Bu hal müvəqqətidir, yarışlar bitdikdən sonra qiymətlər əvvəlki vəziyyətinə qayıdacaq deyə qeyd edilib. Rəqəmsal İnkişaf və Rabitə Nazirliyindən trendə bildirilib ki, taksi minik avtomobilləri ilə daşımalarda tariflər dövlət tərəfindən tənzimlənmir.